Salam, hər vaxtınız xeyirli olsun. Masazırda dayanacağa yaxın, bax belə bir qarajlı, 3 otaqlı həyət evləri satışdadır. Ev göründüyü kimi 3 dənə evdə yanaşı, yalnız biri satılıb, ikisi qalıbdır. Bu evdə hələ tamamlanma işləri gedir. Bu ev isə tam hazır vəziyyətdədir. Yol isə buradır. Marşrut bax, dayanacağı bax bu yoldan keçir avtobus. Bu evin üst görünüşü göründüyü kommunal xətlərin hər biri çəkilibdir. Bura belə bir həyəti. Evin bax belə içəridən üst görünüşünü göstərim və bu içərini göstərim. Biraz işıq yanmadığı üçün biraz ola bilər qaranlıq düşsün. Bura qaraj hissəsidir. Beton kəmərlər. Göründüyü kimi bax beton kəmərləri var. Qoşa daşla inşa olunubdur ev. Elektrojalüz darvazası genişdir, hündürdür və əlavə də olaraq burada da otaq kimi də istifadə etmək olar. Yəni gələcəkdə düzəldib mətbəx kimi və yaxud da ki bölüb otaq kimi də istifadə etmək olar. Evin isitmə sistemi kombi sistemidir. Sənədlər tam qaydasındadır. Evin də torpağında kupsası var. Yəni ipoteka ilə də bu evi asanlıqla əldə etmək olar. Evə daxil olduqda görürük ki, dəhliz sistemi və bu sağ tərəfdə zal otağı yerləşir. Geniş bir zal otağıdır. Görürük ki, işıqlı, geniş. Kondisioner üçün işıq xətti çəkilib, TV üçün işıq xətti çəkilib. Keyfiyyətli taxta qapılar qoyulubdur. Bura mətbəxi və yataq otaqları. Otaqlar genişdir. Yataq otaqları da kifayət qədər genişdir. Yataq otaqları da bura göründüyü kimi 3 otaqdan ibarətdir. Tam təmirli vəziyyətdə. Bura isə hamam otağı, qiymətli kafelir. Evin başlanğıc qiyməti 75 min manat deyilir. Real alıcıya endirim olunacaqdır.